Təbiətdə hansı rəng yoxdur? Təbiətdə mən belə baxanda ki, şəhər yerində çox rənglər yoxdur. Ancaq rayonlarda, dağlarda bütün rənglər var. Təbiətdə daha çox yaşıl, göy bu rənglər var, korişçevi. Yəni təbiətdə məncə bütün rənglər var. Təbiətdə hansı rəng yoxdur? Təbiətdə hansı rəng yoxdur? Hamısı var da. Təbiətdə hansı rəng yoxdur? Təbiətdə olmayan rəng var. Bəli, bütün rənglər təbiətdən alınır. Təbiətdə hansı rəng yoxdur? Hansı rəng yoxdur? Təbiətdə bütün rənglər var axı məncə elə bilirəm. Mən elə bilirəm. Amma ən sevdiyim rənglər var. Hansı rəngləri sevirsiniz? Sarı rəngi xoşlayıram, yaşılı, qırmızını belə. Ən çox yaşılı sevirəm. Əslində bilirsin nətərdir? Bax yaşıl var. E, məsələn tutaq ki, ağaclar, otlardır, tutaq ki, yarpaqlardır. Göy rəng də vardır. Məsələn, göyün rəngindən müxtəlif rənglər vardır. Sarı rəng də var, bitkilərdir. Mən deyərdim ki, olmayan rəng yoxdur. Bu mənim fikrimdir. Təbiətdə demək olar hər bir rəng var. Təbiətdə bildiyimiz bütün rənglər var.